Rusiyada Putin'in patronajlığı altında fəaliyyət göstərən digər erməni milyarder Samvel Karapetyan 2 aya yaxındır Qarabağda fəal ictimai siyasi fəaliyyətlə məşğul olan milyarder Ruben Vardanyanı separatçı terrorçu rejimin dövlət naziri vəzifəsinə keçməsi münasibətilə təbrik edib. Moderator AS xəbər verir ki, bu haqda erməni mediası məlumat yayıb. Taşir Şirkətlər Qrupunun və Erməni Sahibkarlar Assosiasiyasının prezidenti olan Karapetyan erməni əsilli Rusiyalı milyarder və xeyriyyəçi Vardanyanın təşəbbüsü ilə regionun inkişafına yönəlmiş yeni layihələrin həyata keçiriləcəyinə ümid etdiyini bildirib. Karapetyan deyib ki, o öz növbəsində regiona iqtisadi, sosial və mədəni sahələrdə dəstəyini davam etdirəcək. O, Qarabağın və onun sakinlərinin rifahının yaxşılaşdırılması üçün yeni il miqyaslı birgə layihələrin həyata keçirilməsini davam etdirmək niyyətində olduğunu əlavə edib. Qeyd edək ki, 2020-ci ilin 2-ci Qarabağ savaşı zamanı erməni əsilli biznesmenlər Ruben Vardanyan məhz dostu Samvel Karapetyanla birlikdə Rusiya Prezidenti Vladimir Putinə müharibədə Ermənistana kömək etməsi xahişi ilə müraciət ünvanlamışdılar. Xatırladaq ki, son məlumatlara görə Ruben Vardanyan rəsmi olaraq noyabrın əvvəlində separatçı xuntanın dövlət nazir vəzifəsinin icrasına başlayacaq.